Peşəmi soruşanda pərtlik məni basır. Qızarıram, dilim topuq çalır. Mən, ayrı vaxtlar toxtaq bir insan kimi tanınan mən. O adamlara həsəd aparıram ki, deyə bilirlər, mən bənnayam. Dəlləklərə, mühasiblərə, yazıcılara, etraflarının sadəliyinə görə baxılığım tutur. Çünki bu peşələrin hamısı öz-özlüyündə aydınlaşır və uzun-uzadı izahatlara lüzum duyulmur. Mən isə məcburam bu cür suallara cavab verim. Gülüşçüyəm. Belə bir etiraf sonradan izahat tələb edir. Çünki bundan sonra çıxara bilirsinizmi? Kimi ikinci suala da həqiqətə uyğun olaraq hər cavabını verməli oluram. Mən həqiqətən də çörəyimi gülüşümdən çıxarıram və pis də dolanmıram. Çünki mənim gülüşümə kommersant dili ilə deyilsə tələb var. Mən çox yaxşı, ustad bir gülüşçüyəm. Heç kim mənim kimi gülə bilməz. Peşəmin çalarlarına heç kəs mənim kimi bələd ola bilməz. Uzun zaman zəhlətökən izahatlardan qaçmaq xatirinə özümü artist kimi qələmə verdim. Amma mənim mimika və oyun uğurlarım o qədər azdır ki, bu ad özümə də həqiqətdən uzaq görünürdü. Mən gülüşçüyəm. Nə klonam, nə də komik insanları cuşa gətirmirəm. Əksinə, cuşun özünü yaradıram. Roma İmperatoru ya da kövrək bir abituriyent kimi gülürəm. 17-ci əsrin gülüşü mənim üçün 19-cu yüzyılın gülüşü kimi adidir. Və lazım gəlsə, bütün ictimai təbəqələri, bütün yaş dövrlərinə gülür, gülüşdən keçirirəm. Mən bunu sadəcə olaraq başqaları ayaqqabıya yamaq vurmağı öyrəndiyi kimi öyrənmişəm. Amerikanın gülüşü sinəmdə dincəlir. Afrikanın gülüşü, ağ, qırmızı, sarı gülüşlər və uyğun bir qanarara onu səsləndirirəm. Rejissuranın nəzərdə tutduğu kimi. Mən əvəzsiz insana çevrilmişəm. Patefon vallarına, magnetofon lentlərinə yazılmaq üçün gülürəm və səs rejissorları mənimlə ehtiyatlı davranır. Mən ağır-ağır, boğuq, çılğın gülürəm. Tramvay konduktoru yaxud qida məhsulları şəhirdi kimi gülürəm. Səhər gülüşü, axşam gülüşü, gecə gülüşü və alatoranlıq gülüşü. Kəsəsi həmişə hardasa, həmişə necə gülürlərsə, bu əlimdən gələn işdir. Mənə inanırlar ki, bu cür peşə maraqlıdır. Üstəlik mən, bu mənim sənətimdir. Sirayətli gülüşə malikəm. Beləliklə mən tam haqlı olaraq qışlarının kəsəri üstündə əsən 3-cü və 4-cü dərəcəli komiklər üçün də əvəzsiz adama çevrilmişəm və proqramın zəif məqamlarında sirayətlə gülmək üçün az qala hər axşam Ustad Klakyor kimi variyetləri dolaşıram ki, işi gərək sifarişə uyğun görəsən. Mənim səmimi çılğın gülüşüm vaxtından qabaq olmamalıdır, həm də gecikməməlidir, düz zamanında gəlməlidir. Onda proqrama uyğun olaraq, təmasçılar da mənə qoşulub şaqqanaq çəkir və məzənin kəsəri xilas olmuş olur. Sonra yorğun arğın qardiroba sürünürəm. Paltomu geyinib sevinirəm ki, nəhayət iş vaxtım sona çatdı. Evdə çox vaxt adıma gələn teleqramlar qalaqlanır. Gülüşünüzə təcili ehtiyacımız var. Yazılış çərşənbə axşamı olacaq və aradan 1-2 saat keçmiş isti qatarlardan birində əyləşib taleyimdən giləylənirəm. Hər kəs anlayar ki, işdən sonra və məzuniyyətdə məndə gülüşə çox az meyil olur. Sağıncı inəyi unutduğuna sevinir. Bənna palçığı yada salmadığına xoşbəxtdir və çox vaxt dülgərlərin evindəki qapılar pis açılıb örtülür. Yaxud da evlərindəki siyirmələri güclə açırlar. Şirniyyatçılar duzluq yarı, qəssablar badam kətəsini xoşlayırlar. Çörəkçi qolbası çörəkdən üstün tutur. Kəl döyüşçüsü göyərçin çurmaqdan həzz alar. Uşaqlarının burnu qanayanda boksçuların rəngi qaçar. Mən bunların hamısını başa düşürəm. Çünki heç vaxt işdən sonra gülmürəm. Çox ciddi bir adamım və insanlar məni bəlkə də haqlı olaraq bədbin sayırlar. Evliliyimizin ilk illərində arvadım tez-tez deyərdi. Nə olar, bir kərə gülsənə. Amma zaman keçdikcə başa düşdü ki, bu arzusunu yerinə yetirə bilməyəcəm.
gerilmiş üz əzələlərimi, yorğun, üzgün halımı dərin ciddiliklə dincəltmə imkanı qazananda özümü xoşbəxt sayıram. Elədir. Məni başqalarının gülüşü də sinirləndirir. Çünki bu peşəmi yadıma salır. Ona görə də sakit, dinc bir ailə həyatı sürürük. Çünki gülüşü arvadım da tərk edib. Hərdən üzündə bir təbəssüm tuturam. Onda mən də gülümsüyürəm. Biz bir-birimizlə astadan danışırıq. Çünki variyetlərin səs-küyündən, səs yazma otaqlarında hökm sürən qalmaqaldan cana doymuşam. Tanımayan insanlar məni qapalı adam bilirlər. Bəlkə də eləyəm. Çünki çox vaxt ağzımı gülüşə açmalı oluram. Durğun bir üz ifadəsi ilə mən ömrümün içindən keçib gedirəm. Zərif bir təbəssümü yalnız təktük hallarda özümə rəva bilirəm. Və tez-tez beynimdən keçirirəm ki, görəsən ömrümdə haçansa gülmüşəm mi? İnanıram ki, yox. Qardaş bacılarım təsdiq eləyərlər ki, mən həmişə ciddi oğlan olmuşam. Beləcə mən çox çeşidli gülürəm. Amma öz gülüşüm yadıma gəlmir.